Bilirsinizmi, məsələ tam olaraq nədən ibarətdir? Yəni kiminsə, xüsusən də bir jurnalistin başına gələ biləcək hər hansısa bir hadisə əvvəlcədən razılaşdırılmış və planlaşdırılmış şəkildə olur. Yəni kiminsə bir günün ərzində yazdığı bir statusa görə, yəni aparmırlar. Bu ümumi bir vəziyyətdən xəbər verir ki, deməli ki, bu insan dəfələrlə izlənilib və dəfələrlə təqibdə olub. Və bunun da bariz nümunəsi olaraq, yəni fakt olaraq mən bunu keçən gün mənim izlənməyimlə bağlı, iki mülki şəxsin məni izləməyimlə bağlı Facebookda status yazmışdım. Və həmin şəxslərin şəklini çəkmişdim və bunu ictimailəşdirmişdim ki, budur. Yəni mənim izləyirlər, oturduğum kafeyə qədər gəlirlər, arxamda otururlar. Və bunun ardınca mən səhərsi günü, yəni dünənləri axşam saatlarında hardasa saat 5-ə qalardı. Bu vaxtlarda mənim gəlib evimin yanında təzdən eyni şəxslər tərəfindən aparılmağım bu artıq ondan xəbər verirdi ki, deməli hər hansısa bir qərar var artıq, hər hansısa bir nəzarətə götürmək, təzyiq eləmək, nəyisə demək kimi bir qərar verilib. Və apardılar, məsələn tam olaraq başdan danışaq, gəldilər, evimin önündə yaxınlaşdılar, İsmail, dedim bəli, sanki məni çoxdan kimi tanıyırlar və bizimlə getməlisən. Mən də heç bir müqavimət göstərmədim. Getməlisən, getməlisən. Yəni nə deyəcəm? Gedək. Apardılar Bakı Baş Polis İdarəsinə. Orada izah edici və belə deyək xəbərdar olunucu danışıqlar apardılar və deyilir ki, statuslarımı qabağıma qoyurlar. Sənin statusların bundan ibarətdir. Sən bunları demisən və bunları yazmısan. Məsələ konkret olaraq fokuslanmışdı. Erməni müğənninin Azərbaycana gəlməsi, Zaranın Azərbaycanda iştirak eləməsinə mənim olan etirazım. Yəni mən də bir Azərbaycan vətəndaşı kimi, Azərbaycan oğlu kimi təbii ki, bunu etiraz eləməli idim. Yəni bu artıq mənim bir borcumdur. Xüsusən də o Zaranın öz konsertindən verdiyi açıqlamanı, yəni götürsək, baxsaq orada da deyir ki, mənim əslim ermənidir və mən erməni olmağımdan deyir, fəxr eləyirəm. Yəni belə bir adamın Azərbaycana gəlməsi bəzi jurnalistlərin və yaxud da bəzi insanların bunun erməni deyil, əslində ermənilərlə bizim düşmənçiliyimiz yoxdur, dostluğumuz var kimi fikirlər səsləndirməsi təbii ki, məni qıcıq eləməli idi və təbii ki, mən buna etirazımı bildirməli idim bir Azərbaycan oğlu olaraq və etdim də. Və əgər bunun məsuliyyəti varsa, erməniyə etiraz eləməyə məsuliyyəti varsa, o zaman biz susaqmı? Yəni, nini biz Azərbaycanda yaşayırıq və Azərbaycanlıların başına ermənilər dəfələrlə bu oyunları açıblar. Biz bunu bilirik axı. Burada da deyilən məsələlərdən biri bu idi ki, statusların çox sərtdir. Sən niyə bu insanlara ilişirsən? Əgər məsləhət olunmasaydı, yəni deyilənlərdən belə nəticə çıxarmaq olar ki, yəni mən onlardan çox bilmirəm, mən onlardan çox savadlı deyiləm, mən siyasi prosesləri onlardan çox bilmirəm və mən susmalıyam. Onlar nə bilirlərsə düz bilirlər, nə eləyirlərsə düz eləyirlər. Yəni deyilənlərdən tam olaraq bu nəticəni çıxarmaq olardı. Yox, əslində hər hansısa bir təzyiq deyəndə yəqin ki, vurulmanı, döyülməni nəzərdə tutursunuz. Yox, qətiyyən, yəni vurmaq, qolumdan tutub dartmaq, hər hansısa bir güc nümayişi olmayıb. Heç apararkən belə səliqəli formada aparıblar. Orada da səliqəli bir formada danışıblar. Vurulma olmayıb, amma izlənməyimin özü, üstümə olan baskılar, dəfələrlə başıma gələn bu hadisələr, bir idarədə 3 saatımın alınması mənim üçün 3 saat özü belə böyük bir şeydir, yəni vaxt cəhətdən. Bunların hamısı zaten mənəvi bir təzyiqdir də. Yəni güc təzyiqindən çox psixoloji təzyiq adama təsir eləyir.